Salamlayırıq Bakı Əhaliyyət Mərkəzindən hər kəsi. Bak, 212 kuzadı 2 gündə Azərbaycana gəlib, Avropa bazarından gəlib. Alman belənçilə sürmüş, heç vecinə də deymiş. Qarısını da tüklənizdə, qarısını da qoyur qabağa, sənədə də ki damaq dişlər, şaqqılda da, şaqqılda da gedir. Arxa travest baxın, indi Azərbaycana gəlib bizdə artıq deyirik ki, avtomobilə tormuz vuranda maşın nəyə görə az qalır yoldan çıxar? Alman onu heç vaxt düşünmür. Eləncilə də oturub gedir, hansısa gedir piknikə, əylənir özsür. Bax, görün nətər qırılıbdır, baxın, tərpət, gördünüz? Arxa travest zəm şəkildə qırılıbdır, gördünüz? Bunda haradasa dəyişməyi, travest, hamısı bir də 600 manat xərci var. Gördünüz, bu da Alman. Nə Alman? Avtomobilə yeganə dünyada baxan, sizə deyim ki, heç ikinci də yox. Düz, birincisi Azərbaycanda. Bunu unutmayın.